Всем привет! Моя мама поехала в Пятигорск и купила себе разные tarelki, ложки и все, что может быть. Qızlar, gəldim evə çatdım. Biraz kutlama alış-veriş eləmişəm. Bu alış-verişi sizə göstərməzdən əvvəl sizə sözüm var. Bunları nə ilə almışam, hansı pulla almışam, onları sizə açıqlama verəcəm. Kanalımda ilk pulumu aldım. Sizlərə çox təşəkkür eləyirəm. Düzdür, video çəkib paylaşsam da belə, bunların siz mənə dəstək olubsunuz. Sizlərin sayəsində gəlib bu yerlərə çatmışam. Kəsin Allah ürəyinə görə versin, qızlar. Dedim ki, YouTube-dan pul alanda takipçilər arasında yarışma eləyəcəm. Çünki takipçilərim çox dəstək oldu mənə. Həqiqətən çox sağ olun. Hər birinizdən yenə deyirəm, Allah razı olsun. Hər birinizin Allah ürəyinə görə versin. Baxan gözləriniz, yorum yazan əlləriniz, xoş sözləriniz üçün çox sağ olun. Qızlar, birinci pulumu aldım, düzdür. Amma ki, belə necə deyərlər, çox az qoymuşdum limiti. Çünki ilk dəfə idi deyə bilmirdim, deyirdim, ala bilərəm, köçərmi, köçməzmi, pul gələrmi, gəlməzmi. Nəsə, birincinə az qoydum limiti. Ona görə inşallah Allahın köməkliyi ilə ikinci dəfə pulum köçəndə bu yarışmanı eləyəcəm. Onun üçün də mənə yenə də dəstəyiniz lazımdır. İnşallah Allahın köməkliyi ilə. İkinci pulumu alanda inşallah takipçilərimə də hədiyyə eləyəcəm. Çox sağ olun. Allah bu yolda əziyyət çəkən hər kəsi, nəinki bu yolda, Allah hər kəsə halal çörək qismət eləsin. Kim ki əziyyət çəkir, heç kimin əziyyətini yerdə qoymasın. Ən çox da bu kanal işlədənlər həqiqətən çox səbirli bir işdir. Səbir tələb eləyən bir işdir da. Yəni 2 ildir, yəni ilk dəfədir. Yəni bundan neçənci, yəni mən bunu deməyə də bilərdim, amma ki dəyərli vaxtınızı ayırıb dəstək olmusunuz deyə mən bunu heç vaxt gizli saxlaya bilməzdim. Əziyyətini yerdə qoymasın, hər kəsin əziyyətinin qarşılığını versin. Bu qabdır, qazandır, hamısı yenə deyirəm boş şeydir, düzdür, lazımdır, ehtiyacdır. Amma ki əsas insanın canı sağlam olsun, ürəyi təmiz olsun. Qalan hər bir şey öz qaydasını tapır, öz yerini tapır. Gec də olsa, tez də olsa canını sağ eləsin, ruzisini bol eləsin, qazanını qaynar eləsin. Həmişə Allah hər kəsi sevindirsin, içində də mənim. Həqiqətən yəni çox əziyyət çəkmişdim. Bu yolda neçə dəfə istəmişəm silim, hələ bir-iki videolarımı da silmişəm. Oğlum qoymayıbdır, kanal işlədən qızların bəziləri ilə əlaqəm var, onlar ki qoymayıblar. Yəni səbir deyib dayanmışdım, səbirli idim. Həqiqətən də hər bir işin başında səbirli olmaq lazımdır. Yenə deyirəm, baxan gözləriniz, yorum yazan əlləriniz var olsun. İndi də ilk pulum idi. Getdim özümə bir dənə qəşəng qazan dəstə aldım. Bir-iki dənə ehtiyacımı aldım. Düzdür, mənim elə qabım, qazanım, heç nəyim yoxdur. Çünki videolarımda da görürsünüz. Yəni 18 il olacaq ki ailəliyəm. 18 ildir cehizlərim hamısı Azərbaycandadır. Düzdür, gətirmişəm bəzilərini. Yəni gətirsəm də 18 ilin qabıdır, qaşığıdır, hamısı artıq modaları keçib. Düz deyə modası keçib, heç vaxt deməmişəm ki, ay mənim qabım niyə onda var, məndə yoxdur. Heç vaxt elə söz deməmişəm. Hər bir şeyə şükür eləyən bir insan olmuşam ki, şükür bu günümüzə, o qabı, qaşığı tapmayanlar da var. Hər günümüzə şükür eləmək lazımdır. Nəysə, hər bir şeyim Azərbaycandadır. Yəni təzədən də durub oradan bura heç nə gətirəsi deyiləm, heç özümüz gedib gələ bilmirik. Yəni onu gətirsəm də elə ona verdiyim yol pulunu gəlib burada qəşəng qab qazan alaram. İndi də getdim özümə qəşəng qazan dəstə aldım. Bir dəfə bir dənə mənə yorum gəlmişdi. Alüminium qazanda yemək bişirirdim. Yorum gəldi ki, Rusiyada yaşayırsan, amma alüminium qazanda yemək bişirirsən. Qızlar, nə qədər bu qazanlardan olsa da belə, neçə dənəsi olsa da belə, alüminium qazanda yemək bişirəndə həqiqətən elə bilirəm ki, o yeməyin dadı, ləzzəti tamam bir fərqlidir. Yəni ki, düzdür, heç pis olmadım da o yoruma. Yazdı, kim yazıbsa yenə də canı sağ olsun. Amma ki, yenə deyirəm, pis olmuram. Nəyim var, odur. Yəni, heç vaxt deyə bilmərəm ki, ay varımdır, budur, odur, heç vaxt.
Yəni yenə deyirəm, hər bir şeyə şükür eləyən bir insanam. O alüminium qazanı tapmayanlar var. Həqiqətən hər bir günümüzə, hər saniyəmizə, hər dəqiqəmizə şükür eləmək lazımdır ki, şükür Allahım, yenə bir tikə çörəyi tapıb yeyirik biz. Yəni ki, o demək istəyirəm ki, Rusiyada yaşayıram deyə o dəbdəbəli evim ya imkanım başımdan aşmır da. Mən də sizin kimi sadə bir insanam. Hər kəsin ehtiyacıdır ki, bu videonu çəkir, paylaşır ki, oradan nəsə bir xeyri gəlsin, ailəsinə köməklik eləsin, nəsə bir ehtiyacını alsın. Bu o demək deyil ki, elə mən Rusiyada yaşayıram, imkanım başımdan aşır. Yox, mən də sadə bir insanam. Yəni Rusiyanın düzdür, adı biraz şeydir, deyirsən, hə, Rusiyadır da, Rusiyada yaşayır. Amma ki, vallah yox, əziyyətlə pulu qazanır. Heç kim birdən-birə özünə ev almır, heç kim birdən-birə özünə qab-qacaq almır. Hər kəs əziyyətlə alır. Nə alırsa əziyyətlə alır da. Heç kiminki bir dəfəmə olmur. İndi şükür Allaha, yəni onu demək istəyirəm ki, olsun alüminium qazanı, nə qazanı olur olsun, mən həmişə şükür eləmişəm də. Heç vaxt deməmişəm ki, ay niyə onda o qazan var, məndə yoxdur, ay niyə onda o paltar var, məndə yoxdur. Heç vaxt elə sözləri dilimə gətirməmişəm, heç inşallah da indən belə gətirmərəm. Allah mənim bu gözəl ürəyimə görə versin, inşallah səbirlə gəlib bundan da yaxşı yerlərə çıxacam Allahın köməkliyi ilə. Nəysə ta belə qızlar, Allah yenə deyirəm, hər birinizə can sağlığı versin, hər kəsin Allah ruzisini, qazancını, əsas can sağlığıdır. Can sağlığı olandan sonra inşallah hər bir şeydə öz qaydasına düşür. İndi də keçim aldıqlarımı sizlərlə görsədim. Dedim, buradan da sizə öz təşəkkürümü bildirim. Çünki həqiqətən mən bunu gizli saxlaya bilməzdim da. Çünki çox dəstək olmuşsunuz. Mənim həyatda bacım yoxdur. Amma siz mənə həqiqətən bacı kimin olmuşsunuz. Çox sağ olun. Hər birinizdən Allah razı olsun. Keçək aldıqlarımı sizlərə də görsədim. İlk öncə ləpə qabı almışam bir dənə. Onları sizlərə göstərəcəm. Bax, üzərindəki bundandır, bundandır. İndi də qurulmuş halını da görsədim sizlərə. Oy, Yusuf, kömək eləyirsən mamıya? Конечно. Köməklə quraq. Qurulur, hə, qaldır buradan. Onu keçir, onu. Красиво уже. Taxtanı keçir. Красиво уже получается. Hə, sonra da bunu belə bağlı. Sən tut bunu. Dayan, qoyum yerə. Ay. Sən altdan bunu belə tut, şurup bunu. Altdan tut. Hə. Hə. Bu qaydada. Bir dənə belə ləpə qabı aldım. Bunu qoy üstüne. Bir dənə belə silikon qaşıq, silikon çömçü aldım qazanlarım üçün. Qazanda istifadə. Düzdür, varım idi. Amma ki, belə biraz köhnəlmişdi deyə yenilədim. Təzəsini aldım. Они очень легкие. Как палочки. Самое интересное. Qazanım bu cürdür. Bu bir dənə qazan çox xoşuma gəldi. Hədsiz dərəcədə çox seçimlər var idi, çox qazanlar var idi. Amma nəsə elə bu qazanın fikrində getmişdim ki, elə bu qazandan alaram, elə bu qazandan da aldım. Bu bir dənə qazan, biraz balacadır. Bunu qoy qırağa, Yusuf. Bu da ikinci qazan. Bu qazan çox böyükdür. Bilmirəm, videoda necə görünür, görünmür. Bunda qəşəng sos pişirmək olur, lap aş dəmlərinə istəsən pişirmək olar. Çox böyük qazandır. Bu da ikinci qazan. Какой он тяжелый. Bu da tavasıdır. Belə qurplu tavadır. Bu da böyükdür, çox böyük tavadır. Bu qaydada. Hoş. Bu da bir dənə tavası. Bu da bir dənə qazandır. Bu da böyük qazandır. Nə çox böyükdür, nə çox. 3 dənə qazanı var. Biri lap böyükdür, biri normal ölçülükdədir, biri də biraz ondan balacadır. Bu da bir dənə qazan. Bu qaydada.
Bu da arxa hissəsi. Bir dənə tavasıdır. Qızlar bu şəkildə, bu qaydada 3 dənə qazandır, 2 dənə tavadır. Tavasının biri qapaqsızdır, biri qapaqlıdır. Düzü satan dedi, o biri qapaq bu tavaya da gedir. Amma əslində bu belə qapaqsızdır. Aldıqlarım bu qədər. Yenə deyirəm, Allah hər kəsə bundan yaxşısını qismət eləsin. Allah hər kəsin canını sağ eləsin. Allah hər kəsin ruzisini versin. O biri qapaqda buna da gedir. Bu da qazanlarım, qızlar. Bu qədər. Aldıqlarım bu qədər idi. İnşallah sağlıqla Allah işlətməyə qismət eləsin bizlərə. Can sağlığı ilə. Bu da Yusif. Вот столько всего мы купили. Но особенно у всех, у них один и тот же цвет. Банановый, только с черными пятнами. Вот такой у нас набор.